bahsedirim. Çünkü ben Avaz'da denli sualı bilirim. Deməli, sual verilir, siz ona yox cevabı verə bilərsiniz, hə cevabı verə bilərsiniz və qaydalar belədir və imtina edə bilərsiniz sualla. Sualların tərtibatından, verilmə qaydasından bu artıq verilişə müdaxilə olur. Artıq özədə xahiş edirəm. Gəlin verilişin qaydalarına rəyət elə və sual səsləndirəm. Manav Ağayev'in başqa qadınla qeyri-rəsmi münasibətlərinin olması düzdür. Yəni, yaxan da verirsən, imam. Xatırladıram ki, siz indi... Yəni, niyə çıxartdınız ki, olar Manav? Siz başa düşürsünüz ki, bunu eləməklə siz elə bir o etiraf edirsiniz ki, bu belə bir şey olur. Başa düşürsünüz, hal-hazırda bu çəkilir. Məni başa salaq. Başa salaq. Yəni, disklərinizdə qulağı saçıq sizin, yoxsa nəyə necə başı salarsınız? Siz niyə belə edirsiniz? Bu, niyə belə örməksiniz ki? Soru gəl, Söndürəm, Manat bəy, bunlar onsuz da etirə getməyəcək, biz söhbət edirik də. Bax, siz indi bu elədiyiniz nədir ki, Manat bəy? Yəni, sual da adi sual, siz yox deyə bilərsiniz. Onu bunu nə sualdır, mən məsələn, onun nəfə sualdır. Deyin ki, yox olmuyor, göstərsin Allah. Zaten bir bizdə cəmatın aləsi var, uşağı var. Manat bəy, burada biz tək deyilik, bax, sual təqdim oldu. Peki, bu mənim sənin bir şəxsiyyətdə oğlan kimdir, hörmətli bir oğlan kimdir. Çox sağ olun. O sualın, siz yox cavab verin, çıxın getsin də burada nə var ki? Ne burada var? Bütün komanda tekrar alman gəlir. Niyə o sualı verirsən mənə? Sən təşhis alırsan məni kimdirsə? Gəlin təşhis. Bir dəqiqə, bir dəqiqə. Mən buraxıq. Yıldırmıram, gücüm çatmıyor. Bana sayı lazım değil. Yani mesela özünüzü ele alın, ben bilirəm nə sual verirəm. Bilsən o sualı mağazımda. Ben xahiş edirəm, bu kadar uzatma lazım değil. Çünkü gözlüyüm, ben bu verilişi tamamlayayım, sonra söhbət öyle bu barədə. Yani bu boyda hürmətsizliği eləmək lazım değil, ben sadəcə.